İstanbulda Azərbaycan ordusunun Laçın şəhərinə yerləşdirilməsi, Zabuq və Sus kəndlərinin nəzarətə götürülməsi ilə bağlı tədbir keçirildi. İstanbul Türk-Azərbaycan dərnəyinin təşkilatçılığı ilə baş tutan tədbirdə çıxış edən dərnəyin rəhbəri Səfər Qaraqoyunlu Azərbaycanın 44 gün davam edən vətən müharibəsindən sonra 2020-ci ilin Noyabr ayında imzalanmış bəyanatın ən önəmli məqamlarından birinin də Laçının tam olaraq Azərbaycanın nəzarətinə keçməsi olduğunu bildirdi. O kadar sevindik ki sevincimizden ne diyeceğimizi bilmiyoruz. Çünkü e, haksız yere 30 yıldır işgal altındaydı. E, bir ülkenin toprakları maalesef e, haksız yere 30 yıl işgal altında tutuldu. Bunun e, sonra azat olunmasının sevinci başka bir şekilde oluyor. Çünkü bir nesil değişmiş. O neslin artık neredeyse neticelere oraya gidip görecek. E, o vaziyette e, buradan e, Azerbaycan Cumhurbaşkanımıza, e, kahraman e, askerlerimize ve Azerbaycan halkına teşekkür ediyoruz. ə e, sevinclərini bölüşüyoruz. Dərnək rəhbəri Ermənilər tərəfindən Qarabağda törədilən vandallıq aktlarını pisləyərək qeyd etdi ki, dünyanın bu görüntülərə səssiz qalmaması üçün hər kəs əlindən gələni etməlidir.